Bir gün ata kiçik oğlu ilə birlikdə parkda gəzirlərmiş. Və oğlu ağacdakı qarğaya baxıb, "Ata, bu nədir?" deyir. 2 yaşında bir uşaq. Atası da, "Bu qarğadır oğlum," deyir. Sonra uşaq, "Ata, bəs o nədir?" Atası da, "O da qarğadır balam." "Hə, bildim ata. Ata, bu nədir?" "Bu qarğadır oğlum." "Hə, qarğadır. Bəs o?" "O da qarğadır." Bu sual-cavab 10 dəqiqə bu şəkildə davam edir. Ata oğlunun 30 dəfə qarğaları soruşduğunu sayır. Sonra da götürüb bunları gündəliyinə yazır. "Bu gün oğlumla parkda gəzərkən mənə 30 dəfə qarğanı soruşdu. Elə şirin-şirin soruşurdu ki." 30 il keçər və artıq bu oğlan 2 deyil, 32 yaşındadır. Atası oğluna zəng edər. "Oğlum, səninlə görüşə bilərik?" "Ata, hazırda görüşməyə vaxtım yoxdur, inan. Azca vaxt ayır. 10-15 dəqiqəlik görüşək, sonra işinə davam et. Səninlə danışacağım mövzu var, bir şey deyəcəm sənə." Yaxşı ata, yaxşı, görüşək." Beləcə onlar görüşürlər. Birlikdə parka gedirlər. "Ata, nə deyəcəkdin, de görüm. İşim aşıb daşır, inan. Biraz tez olaq." "Eləcə, birlikdə parkda gəzək oğlum," deyəcəm. Beləcə parkda gəzirlər və gəzərkən bir qarğa görürlər. Ata oğluna, "Oğlum, bu nədir?" "Bu nə sualdır ata? Qarğadır da." "Hə, oğlum, bəs bu nədir?" "Ata, oyun oynayırıq. Mənim işim aşıb daşır, amma sən gör nə soruşursan." "Bu qarğadır. Keçən həftə sənə yeni eynək almışam." "Niyə axı bunlar mənim başıma gəlir?" "Ata, sən çətin adamsın. Nədir axı problem? Başa düşmürəm. De görüm, nə istəyirsən axı?" "İşlərim var mənim. Oldu?" Ata gündəliyini çıxarır. "Oğlum, bu 30 il əvvəl olmuş bir hadisədir. Bu parkda gəzirdik səninlə. Bir qarğa gördün sən və mənə düz 30 dəfə bu nədir deyib soruşdun. Mən də hər dəfəsində gülümsüyüb sənə cavab verdim. Amma sən mənim ikicə sualıma dözə bilmədin. Biz valideynlərimizə nə veririk? Allahın əmrlərindən heç danışmıram. Allahın valideynlər barədə necə danışdığını bir düşünün. Onlar bizim üçün nə etdilər və biz onlar üçün nə etdik? Axı, onlar üçün nə etdik? Körpələri reanimasiyada olan neçə-neçə ailə var. İçində körpəsinin olduğu şüşədən bir qutunun başında ayaqda gözləyərlər. Gündə 24 saat, həftənin 7 günü xəstəxanada o qutunun başında gözləyərlər. Körpənin üzərində hər daim əsərlər, çətinliklərlə böyüdərlər. Beləcə həmin uşaq böyüyər və onlara zəng etməyə belə vaxt tapmaz. Doğuş zamanı dünyasını dəyişən neçə-neçə qadın var. Neçə-neçə qadın. Və indi bu anaların zənginə cavab vermək çox çətindir. Ona gündə sadəcə bir neçə dəqiqə ayırmaq. Ona bir az da olsa önəmli olduğunu hiss etdirmək. Bu nə qədər ədalətlidir ki, sən onlar üçün dünyada ən önəmli şeysən və onlar da sənin üçün bu dərəcə önəmsiz, dəyərsiz. Bu nə qədər ədalətlidir. Onlar hər gün, "Mən övladlarım üçün bir önəm daşımıram," acısını çəkirlər. Onlar üçün heç bir məna daşımıram. Onlar üçün dəyərsizəm. Mənim üçün ayıracaq vaxtları da yoxdur. Bir şeyin sənin üçün dəyəri varsa, demək vaxtını alacaq. Bu yaşda gənclərin əksəriyyəti ata-analarından uzaqlaşmağa çalışırlar. Sadəcə dostları ilə olmaq istəyirlər. Öz başlarına yaşamaq istəyirlər. Ata-analarından asılı qalmaq istəmirlər. Bizim valideynlərimizin çox, çox güclü duyğuları, emosiyaları var. Bizə qarşı çox qayğıkeş olurlar. Onlara görə sən valideyn olmadan bu şeyləri anlaya bilməzsən. 60 yaşına gəlsən belə onlar üçün fərq etməz. Sən hələ də onların gözündə uşaqsan. Hələ də sənin bezini dəyişdirdiklərini xatırlayırlar. Hələ də səni südlə bəslədiklərini xatırlayırlar. Maşının arxa oturacağını necə bulaşdırdığını hələ də xatırlayırlar. Sən bunu xatırlamazsan, bəli, ancaq onlar xatırlayırlar. "Tualetim var, ana, tualetə gedək, tualetə." Və birdən bir şikayəti kəsər. "O-o, pəncərələri açmaq vaxtı gəlib. Bax belə. Bir gün universitetdən məzun olacaq. Sonra bir gün evlənəcək. Övladları olacaq. Və bunları xatırlamayacaq. Amma kim bunları unutmayacaq? Valideynlər. Əslə unutmayacaqlar. Valideyn onu hamama apardığını heç vaxt unutmayacaq. Üst başını dəyişdirdiyini.
Ata, mənə hörümçək adamın köynəyini geyindir də, nə olar? O bunların heç birini xatırlamayacaq, amma valideyn xatırlayacaq. Və eyni uşaq bir gün valideyni ilə bu şəkildə danışacaq. Ata, səni başa düşmürəm, mənim vaxtım yoxdur, işlərim tökülüb qalıb. Bu şey insanı çox incidər. Bu sizin valideynlərinizə etdiyiniz şeydir. Onlar bizim həyatlarımızdır. Onlar bizim üçün həyatlarından imtina etdilər. Bizim üçün karyeralarından imtina etdilər. İstirahətlərindən imtina etdilər. Valideynlərimiz bizim üçün çox şeydən imtina etdilər. Bunu hər biriniz bilirsiniz. Bəziləri indi bilir bəlkə də. O vaxt bilmirdilər. Sən gələnə qədər onlar həyatlarında bir çox şey planlamışdılar. Və sonra onların əsas həyat planı sən oldun. Sən hər şeyləri oldun. Və sən, əsəbisən. Heç bir şey öz yolunda getmir. Heç bir şey eşitmək istəmirsən. Onları incidirsən. Biz hazırda İslamdan danışmırıq. Sadəcə əxlaqdan bəhs edirik. Əxlaq. Onlar sənin üçün nələr etdilər və sən onlara əvəzində nə verdin? Bu heç ədalətli deyil. Atam çox narahat adamdır. Anam həmişə deyinir. Elədilər, belədilər. Sən özün necəsən ki? Sənin halın nədir ki? Bilin ki, bunu nə qədər desək də azdır. Əgər valideynlərinizin xeyir duasını almasanız, həyatınızda heç bir yaxşı irəliləyiş olmayacaq. Heç bir gözəl irəliləyiş olmayacaq. Əgər onlar xoşbəxt deyillərsə, əgər onları xoşbəxt edəcək heç bir şey etməmsizsə. Bəzən valideynlər də ədalətsiz ola bilərlər. Onlar da insandırlar, bu normal bir haldır. Ancaq bu, onların qəlblərini qırmanıza bir səbəb ola bilməz əsla. Əgər onların qəlbini qıracaq bir şey etməmişsizsə, bu artıq onlarla Allah arasında qalar. Ancaq əgər qəlblərinin qırılma səbəbi sizsizsə, bu çox pis haldır, həqiqətən çox pis. Onlara uf belə deməyin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.